Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Ukrayna snayperi Rus hərbçisini vuraraq öldürdü. Ukrayna Silahlı Qüvvələri Donbas təmas xəttində qondarma Donetsk Xalq Respublikasının hərbçisini snayper tefəngi ilə vuraraq öldürüb. Bu barədə Bazar günü qondarma qurumun Xalq Milis İdarəsi məlumat yayıb. Bugün 25-ci ayrı-ayrı Hava Desant Brigadasının snayperi hərbi cinayətkar Küraşın əmri ilə Vernitoretsk vilayətində müdafiəçilərimizin mövqeləri istiqamətində atəş mövqeyindən atəş açıb. Təəssüf hissi ilə nəzərinizə çatdırırıq ki, xalq milislərinin hərbi qulluqçusu Respublikanın müdafiəsi üzrə xidməti borcunu yerinə yetirərkən həlak olub deyə məlumatda bildirilir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.